COVID-19 pandemiyasıyla mübarizə şəraitində yaşamışdır. Pandemiya əhalinin sağlamlığı üçün ciddi təhdid yaratmaqla yanaşı, iqtisadi fəallığın zəifləməsinə, makroiqtisadi göstəricilərin aşağı düşməsinə səbəb olmuşdur. Bütün bunlara baxmayaraq, ölkəmiz bu ağır vəziyyətdən nisbətən az itkilərlə çıxa bilmişdir. Koronavirustan əziyyət çəkən insanlara, o cümlədən qeyri-formal çalışan şəxslərə və işsizlərə ünvanlanan iri miqyaslı sosial paket icra olunmuşdur. Sahibkarlara vergi güzəştləri tətbiq edilmişdir. Belə bir çətin ildə qeyri-neft sənayesinin 11% artması məhz dövlət tərəfindən həyata keçirilən düşünülmüş tədbirləri nəticəsində mümkün olmuşdur. Müharibənin, koronavirusla mübarizənin böyük maliyyə vəsaitləri tələb etdiyi, həmçinin sərt karantin rejiminin və aşağı neft qiymətlərinin mövcudluğu şəraitində ölkəmizin valyuta ehtiyatları qorunub saxlanılmış və hətta artırılmışdır. Ötən ilin ən böyük uğurlarından biri ölkəmizin təşəbbüsü və səyləri ilə reallaşdırılan Cənub Qaz Dəhlizinin tam istismara verilməsi olmuşdur. Möhtərəm Prezidentimizin dediyi kimi, Azərbaycan qazı tarixdə ilk dəfə olaraq artıq Avropa məkanındadır. Yeri gəlmişkən qeyd etmək istəyərim ki, bu günlərdə daha bir sevindirici məlumat almışıq. Suveren fondların şəffaflıq və hesabatlılıq istiqamətində fəaliyyətini dəyərləndirən Beynəlxalq İqtisadiyyat üzrə ABŞ-ın nüfuzlu Peterson İnstitutunun tərtib etdiyi və ötən ay nəşr etdiyi 2019-cu il üzrə qiymətləndirmə cədvəlində Azərbaycan Respublikasının Dövlət Net Fondu 64 suveren fond arasında 5-ci yerə yüksəlmişdir. Əlamətlər haldır ki, aparıcı beynəlxalq təşkilatlar, nüfuzlu reyting mərkəzləri Azərbaycan dövlətinin həyata keçirdiyi islahatları yüksək qiymətləndirirlər. Görülən tədbirlərin nəticəsidir ki, Dünya Bankının Doing Business hesabatında ölkəmizin reytingi daim yüksəlir. Artıq Azərbaycan bu reytingdə 190 ölkə arasında 28-ci yerdə qərarlaşıb. Eyni zamanda ölkəmiz dünyanın 10 ən islahatçı ölkəsi sırasına daxil edilmişdir. Hörmətli hökumət üzvləri, hörmətli deputatlar, Nazirlər Kabinetinin illik hesabatlarının Milli Məclisdə dillənilməsi parlamentlə hökumət arasında təmasların artmasına, sosial-iqtisadi inkişaf məsələlərinin obyektiv araşdırılmasında və həllində deputatların iştirakına şərait yaradır. Onu da qeyd edim ki, ötən il Milli Məclisdə Nazirlər Kabinetinin hesabatının müzakirəsi zamanı irəli sürülmüş təkliflər hökumət tərəfindən diqqətlə araşdırılmışdır. Bu təkliflərin icrası üçün görülmüş işlərə dair ətraflı məlumat bizə təqdim edilmişdir. Eyni zamanda hesabatda ilk dəfə olaraq 6-cı çağırış Milli Məclis deputatların sosial və infrastruktur obyektlərinin əsaslı təmirinə və tikintisinə, xidmətlərin keyfiyyətinin yaxşılaşdırılmasına dair təkliflərin icrası barədə məlumat da daxil edilmişdir. Bugün hesab edirəm ki, deputatlar aparacağımız müzakirələrdə də fəal olacaqlar və səmərəli təkliflər irəli sürəcəklər. Və beləliklə, hörmətli həmkarlar, biz gündəliyimizin birinci məsələsinə başlayırıq. Nazirlər Kabinetinin 2020-ci ildə fəaliyyəti haqqında hesabatını təqdim etmək üçün söz Azərbaycan Respublikasının Başnaziri, hörmətli Cənab Əli Əsədova verir. Əli müəllim, buyurun. Hörmətli sədr, hörmətli millət vəkilləri, bugün bu yüksək kürsüdən Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci ildəki fəaliyyəti haqqında hesabatı ilə əlaqədar Milli Məclis qarşısında çıxış etməklə məmnunluq duyuram. 2020-ci il Azərbaycan Respublikasının şanlı dövlətçilik və müstəqillik tarixində Möhtərəm Prezident
Ali Başkomandan İlham Aliyev'in rehberliğiyle işgal altında olan torpaqlarımızın müzəffər ordumuz tərəfindən azad edilməsi ölkəmizin ərazi bütövlüyünün və suverenliyinin bərpası ilə əlamətlər olmuşdur. 44 gün davam edən vətən müharibəsində qazandığımız bu möhtəşəm zəfər əskər və zabitlərimizin sarsılmaz iradəsi, xalqımızın yenilməz ruhunu və qələbə əzmini, xalq iqtidar birliyinin bütün dünyaya nümayiş etdirdi. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən məqsəd yönüllü, düşünülmüş siyasət, dərin islahatlar nəticəsində, uzun illər ərzində yaradılmış iqtisadi və hərbi potensial şanlı ordumuzun düşmən üzərində parlaq və qəti qələbəsini şərtləndirdi. Bir daha böyük qələbə münasibəti ilə Ali Başkomandanı, Cənab Prezidenti, silahlı qüvvələrimizi, bütün xalqımızı, sizləri, hörmətli millət vəkilləri ürəkdən təbrik edirəm. Amin. 2020-ci il COVID-19 pandemiyasının yaratdığı fəsadlara baxmayaraq bir sıra mühüm siyasi, iqtisadi və sosial hadisələrlə yadda qalmışdı. 6-cı çağırış Azərbaycan Respublikası Milli Məclisinə demokratik şəraitdə keçirilmiş seçkilər ötən ilin mühüm siyasi hadisələrindən biri olmuşdur. Bütün siyasi qüvvələrin iştirakı ilə keçirilmiş seçkilər nəticəsində çox partiyalı parlament formalaşmışdır. Hesabat ili ərzində hökumətlə Milli Məclis arasında işgüzar əməkdaşlıq münasibətləri daha da dərinləşmişdir. Nazirlər Kabineti istər büdcə müzakirələri, istərsə də hökumətin illik fəaliyyətinin təqdimatı zamanı parlament üzvlərinin sorğu və təkliflərinə diqqətlə yanaşmışdır. Hesabat ilində strateji layihələrin icrası, sosial, iqtisadi və digər islahatların həyata keçirilməsi sahəsində aparılan məqsəd yönüllü işlər davam etdirilmişdir. Ötən ilin son günlərində Cənubi Qaz Dəhlizinin son segmenti olan TAP-ın istismara verilməsi tarixdə ilk dəfə olaraq Azərbaycan qazının Avropaya ixracını başlamışdı. Bir çox ölkələrin birləşdirən Cənubi Qaz Dəhlizi Cənab Prezidentin qeyd etdiyi kimi Avrasiya ölkələri arasında yeni əməkdaşlığın formatının təməlini qoyur. 2020-ci ildə nüfuzlu beynəlxalq qurumların reytinqlərində Azərbaycan iqtisadi göstəricilərinə görə yuxarı sıralarda yer almışdır. Dünya Bankının Doing Business hesabatında Azərbaycan 190 ölkə arasında 28-ci yerdədir. Dünya Bankı tərəfindən Azərbaycan 10 ən islahatçı ölkələrin sırasında yer almışdır. Davos Ümumdünya İqtisadi Forumunun hesabatlarında da ölkəmiz bir sıra pozisiyalar üzrə ən qabaqcı yerlərdədir. Bundan əlavə Heritage Fondunun 2020-ci ilin nəticələrinə əsasən elan etdiyi iqtisadi azadlıq indeksinə görə Azərbaycan 38-ci pilləyə yüksəlmişdir. Çox hörmətli Sahibə xanım da qeyd etdiyimiz kimi Neft Fondunun da uğurları haqqında məlumatlar verilmişdir. Ötən il həm də dünyanın bürümüş koronavirus pandemiya ilə mübarizə və onun negativ təsirlərinin aradan qaldırması məqsədi ilə davamlı tədbirlər həyata keçirilmişdir. Bu xəstəliyin qarşısını almaq və mübarizəni səmərəli və koordinasiya şəklində aparılması üçün Prezidentin sərəncamı ilə operativ qərargah yaradılmışdır. Ölkə başçısının tapşırığına əsasən dövlətin bütün imkan və resursları xəstəliklə mübarizəyə yönəldilmiş, vətəndaşlarımızın sağlamlığının qorunmasına səfərbər edilmişdir.
Ülkede maske ve derman kıtlığının aradan kaldırılması, laboratuvarların sayının artırılması, teçhizatı olunmuştu. Teşkil olunmuş kısa müddet ərzində modul tipli xəstəxanalar yaradılmış, mövcud xəstəxanaların bir çoxu koronavirusun mübarizəyə cəlb edilmişdi. Xəstəliklə mübarizənin gücləndirilməsi məqsədilə il ərzində xarici ölkələrdən tibbi personallar dəvət edilmişdir. Koronavirus pandemiyasına qarşı mübarizə ilə bağlı ötən il səhiyyə xərcləri 644 milyon manat vəsait təşkil etmişdi. Cənab Prezidentin fərmanı ilə yaradılmış xüsusi dəstək fondunda 114 milyon manata artıq vəsait yığılmışdı. Fondun bu vəsaitləri istifadə olaraq koronavirusa qarşı peyvəndlər artıq alınmış, ölkəmizə gətirilmiş və yanvar ayının 18-dən vaksinasiya prosesine başlanılmışdı. Bugünkü günə qədər 460 minə nəfərə yaxın əhali vaksinasiya olunmuşdur. Onu da qeyd etmək lazımdır ki, Azərbaycan Cənubi Qafqazda vaksinasiya başlamış birinci ölkə olmuşdu. Ümid edirik ki, vaksinasiya prosesinə start verilməsi xəstəliyin miqyasının azaldılmasında həlledici rol oynayacaq. Pandemiyanın iqtisadiyyata mənfi təsirinin azaldılması məqsədilə Cənab Prezidentin tapşırığına uyğun olaraq Nazirlər Kabineti tərəfindən tədbirlər planı hazırlanaraq təsdiq edilmişdir. Planın icrası istiqamətində hökumət tərəfindən qısa müddət ərzində büdcə vəsaitləri səfərbər edilərək maliyyə təminatı yaradılmışdır. 2020-ci ildə pandemiyanın təsirlərinin azaldılması üçün sahibkarlıq subyektlərinə maliyyə dəstəyinin göstərilməsi üçün 461 milyon manat ayrılmışdır. Nəqliyyat sektorunun dəstəklənməsi üçün 277 milyon manat. Güzəşli ipoteka kreditləri üzrə ayrılan vəsaitin artırılması üçün 90 milyon manat yönəldilmişdir. 115 milyon manat həcmində vergi güzəştləri təqdim edilmişdir. COVID-19 pandemiya dövründə dövlətin məşğulluq və sosial rifaha dəstək tədbirləri ölkənin 4 milyon 800 min nəfərin əhatə etmişdi. 600 min işsiz, o cümlədən xüsusi karantin rejimi dövründə gəlini itirmiş şəxslərə yaşayış minimumu həcmində 190 manat bir dəfəlik ödəmələrin verilməsi təmin edilmişdir. Və bu məqsəd üçün ümumilikdə 450 milyon manat vəsait xərclənmişdir. Sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin üzvü olan tələbələrin təhsil haqqlarının ödənilməsi məqsədi ilə dövlət büdcəsindən 27 milyon manat vəsait xərclənmişdir. Həmçinin özünü məşğulluq proqramını əhatə dairəsi genişləndirilmişdir. 2020-ci il ərzində 12.200 işsiz və iş axtaran əstaminatı şəxs əhatə edilmişdir. Ümumilikdə məşğulluq və sosial rifahı dəstək bölməsi üzrə 610 milyon manat vəsait xərclənmişdir. Bütövlükdə isə pandemiyanın milli iqtisadiyyata, makro iqtisadi sabitliyə, məşğulluq məsələlərinə, sahibkarlıq subyektlərinin mənfi təsirinin azaldılması ilə bağlı tədbirlərin maliyyəşdirilməsi üçün 2020-ci ilin dövlət büdcəsində və digər mənbələr hesabına iqtisadiyyata toplam olaraq təxminən 2,5 milyard manat ayrılmışdır. Hörmətli millət vəkilləri, pandemiya ilə əlaqədar olaraq dünya ticarət dövriyyəsinin azalması, neft qiymətlərinin kəskin volatilliyi, məcbu tələbin daralması və artan qeyri-müəyyənliklər qlobal iqtisadi aktivliyə mənfi təsir göstərmişdi. Təbii olaraq, bütün dünyada 2020-ci il iqtisadi tənəzzül ili kimi
qeyd olunmuşdu. Təbii olaraq Azərbaycanın iqtisadiyyatına da bu təsirsiz ötüşməmişdi. 2020-ci ildə ölkədə 72,4 milyard manatlıq və ya əvvəlki illə müqayisədə 4,3% az ümumi daxili məhsul istehsal edilmişdir. Ötən il sənaye istehsalı 5% azalmışdır. Bu azalma APEC Plus ölkələri tərəfindən neft hasilatı üzrə qəbul edilən məhdudiyyətlər səbəbindən baş vermişdir. Lakin sənayenin qeyri neft sektorunun məhsulu 12,5% artmışdır. Neft qaz hasilatı 8% azalmışdır. Qaz hasilatı 4,3%, qaz ixracı isə 16% artmışdır. 2020-ci ildə elektrik enerjisinin istehsalı 25,8 milyard kilovat saat, istehlakı isə 22 milyard kilovat saat olmuşdur. Respublikanın enerji sistemində reabilitasiya proqramı həyata keçirilməyə başlanılmışdır. Xarici tərəfdaşlar cəlb edilməklə bərpa olunan enerji növləri üzrə elektrik stansiyaların tikintisinə dair müqavilələr həyata keçirilməyə başlamışlar. 2020-ci ildə pandemiya və xarici mühitin pisləşməsinə qarşı hökumət gördüyü tədbirlər nəticəsində ölkədə makroiqtisadi sabitlik təmin edilmişdir. Belə ki, istehlak qiymətləri indeksi mövcud iqtisadi problemlər fonunda yüksək olmamışdır. Həyata keçirilən tədbirlər, o cümlədən monetar siyasəti və manatın məzənnəsinin sabitliyi inflyasiyanın minimum səviyyədə 2,8% səviyyədə saxlamağa imkan vermişdir. Ötən il ödəmə qabiliyyətini itirmiş 4 bank lisenziyasından ləğv olunmuşdur. Ümumilikdə 4 bank üzrə bugünə qədər 24,5 minə yaxın əmanətçiyə 628 milyon manat məbləğində qorunan əmanətləri üzrə kompensasiyalar ödənilmişdir. Beynəlxalq konyunkturun əlverişsiz olmasına baxmayaraq, ölkənin strateji valyuta ehtiyatları ötən il ərzində 51,2 milyard dollara çataraq ÜDM-nin həcmini üstələmişdir. 2020-ci il üzrə birbaşa xarici dövlət borcu ÜDM-nin 19%-ni təşkil edirdi ki, bu da iqtisadi təhlükəsizlik meyarlarına tam cavab verir. Xarici ticarət dövriyyəsinin azalmasına baxmayaraq, ticarət saldomuz müsbət 3 milyard dollar olmuşdu. 2020-ci ildə ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 11,4% artaraq 707 manat təşkil etmişdi. Ötən il bütün sosial ödənişlər vaxtında və tam şəkildə həyata keçirilmişdi. Aparılan islahatlar nəticəsində Azərbaycanda orta pensiyaların məbləği təxminə 300 manata, yaşa görə pensiyaların orta məbləği isə 330 manata çatdırılmışdı. Pensiyaların orta aylıq məbləği 13%-dən çox artmışdır. Ünvanlı dövlət sosial yardımı mexanizmində də əhatə dairəsi genişləndirilmişdir. 2020-ci ildə 77 min ailənin 322 min üzvünə 216 milyon manat ünvanlı yardım ödənilmişdir. Bir ailəyə düşən sosial yardımın orta aylıq məbləği 240 manat olmuşdur. Şəhid ailələrin, həmçinin müharibə əlilləri və onların ailə üzvləri Cənab Prezidentin və Birinci Vitse Prezidentin daima xüsusi diqqət və qayğısı ilə əhatə olunurlar. Şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə dövlət başçısı tərəfindən Prezident təqaüdlərinin aylıq məbləğinin artılması ilə bağlı müvafiq fərmanlar imzalanmışdır. 44 günlük vətən müharibəsində
şehit olmuş 2881 nəfərin bugünə qədər 2695 nəfəri ailələrinə xəsarət almış və əlil olmuş hərbi qulluqçularına bütövlükdə 44 milyon manatdan çox sığorta ödənişləri verilmişdir. Bu istiqamətdə tapşırıqların icrası hökumətin gündəlik nəzarətindədir. Ölkəmizin ərazi bütövlüyün müdafiəsi ilə əlaqədar yaradılan və şəhid ailələrinin təminatına dəstək fondu, yaşat fondu yaradılmışdır. Hörmətli millət vəkilləri, 2020-ci ildə institusional sahədə həyata keçirilən islahatlar davam etmişdir. Cənab Prezidentin qətiyyətli və siyasi iradəsi ilə həyata keçirilən antikorrupsiya tədbirləri ardıcıl şəkildə aparılır və bütün dövlət qurumlarını əhatə etməkdədir. Hökumətə təqdim edilən təkliflərin hər birində antikorrupsiya mexanizmlarının nəzərdə tutulması, sui-istifadə hallarının yol verilməməsi, mərkəzi icra hakimiyyəti orqanları qarşısında müəyyən edilən əsas tələblərdən biridir. Ölkəmizdə dövlət şirkətlərinin vahid prinsiplar əsasında idarə olunması, onların korporativ idarə etmə fəaliyyətinin təkmilləşdirilməsi, o cümlədən həyata keçirdikləri investisiya proqramlarının şəffaflığının və iqtisadi səmərəsinin yüksəldilməsi, maliyyə sağlamlığının və dayanıqlığının təmin edilməsi məqsədi ilə Cənab Prezident tərəfindən Azərbaycan İnvestisiya Holdingi publik hüquqi şəxs yaradılmışdır. Holdingin nizamnaməsi təsdiq edilmiş, müşahidə şurası və idarə heyəti formalaşdırılmışdır. 22 iri dövlət müəssisəsinin mərhələli şəkildə holdingin idarə edilməsi planlaşdırılır və bugünkü günə qədər 8 dövlət şirkəti holdingin idarə edilməsinə verilmişdir. Milli iqtisadi inkişaf qarşısında duran strateji çağırışlara adekvat cavab vermək, yeni iqtisadi artım və inkişaf modelinə uğurlu keçidi təmin etmək, post-pandemiya dövründə ölkənin milli inkişaf prioritetlərini özündə əks etdirən müvafiq strategiyanın formalaşdırılması məqsədi ilə Cənab Prezidentin fərmanı ilə Azərbaycan Respublikasının İqtisadi Şurası yaradılmış və onun tərkibi təsdiq edilmişdir. İcbari tibbi sığorta sisteminin qurulması institusional islahatların mühüm istiqamətlərinin birini təşkil edir. Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq 2020-ci il 1 yanvar tarixindən etibaran icbari tibbi sığortanın ilkin mərhələdə Naxçıvan Muxtar Respublikasından və 23 inzibati ərazi vahidlərindən tətbiqinə başlanılmışdır. Bu proses ölkənin digər 36 şəhər və rayonunu əhatə etməklə 21-ci ildə mərhələli olaraq davam etdiriləcəkdir. Hörmətli millət vəkilləri, aqrar sektor hesabat ilində də prioritet sahə olaraq diqqət mərkəzində saxlanılmışdır. Ötən il kənd təsərrüfatı məhsullarının istehsalçılarına dövlət tərəfindən maliyyə dəstəyi olaraq 4,2-7 milyon manat vəsait yönəldilmişdi ki, bu da 2019-cu illə müqayisədə 63,3 milyon manat və ya 18,7% çoxdur. 2021-ci ilin yanvarın birindən fermerlərə subsidiyaların verilməsi üçün tətbiq edilən yeni mexanizmə uyğun olaraq kənd təsərrüfatı məhsulları istehsalçılarına 6 adda yeni subsidiyanın verilməsinə başlanılmışdır. Aqrar sığorta mexanizminin formalaşdırılması məqsədi ilə aqrar sığorta haqqında qanun və qaydalar qəbul olunmuş və aqrar sığorta fondu təsis edilmişdir. Dövlət başçısının tapşırığına uyğun olaraq azad edilmiş torpaqların təxminən
100 bin hektarında ekin işlerinin aparılması hem ülkemizin erzak tehlikesizliğine hem de bölgenin sosyal iktisadi inkişafına tekan verecektir. 2020 yılda kent tesarrufatının suvarma suyuna talabatın ödenilmesi meksediyle operatif ve tehire salınmaz tedbirler görülmüştü. Böyle ki, devlet başçısının şerencamıyla su tesarrufatının idare olunmasının tekmilleştirilmesi ve bu sahede faaliyetin alakalendirmesi meksediyle muvafik komisyon yaratılmış ve 2020-2022 illeri ahate eden tedbirler planının icrasına başlanılmıştır. Operatif tedbirlerle yanaşı, Nazirler Kabinetinin sarancamı ile ülkede, ülke üzere ilk defa su tesarrufat balansı tesdik edilmiştir. Cari ilde esas vazifelerden biri kimi işgaldan azad edilmiş torpağların da dahil olmakla ülkede su ihtiyatlarından semereli istifade meselelerine hususi dikkat getirilecekti. Azad edilmiş torpağlarda en muasir suvarma sistemleri yaratılacaktır. Azad edilmiş arazilerin yaşıl enerji zonasına çevrilmesi hem arazilerde su menbelerinden istifade edilerek su elektrik stansiyalarının tikintisine imkan verecek ve bu meseleler nezarette saklanılacak. 2020 yılın yekunlarına hesl olunmuş müşavirede, müşavirdeki nitkinde Cenab-ı Prezident hükümet karşısında iktisadi sahede duran vazifeleri ve prioritetleri dəqiq qeyd etmiştir. 2021 il ve karşıdaki dövr ərzində büdcə vəsaitlerinden səmərəli ve qənaətli istifadə olunması, izafi xərclərin karşısını alınması için maliyyə intizamını ve nəzarətin daha da gücləndirilməsi tapşırığı verilmişdi. Dövlət satın almalarının şəffaflığı ve effektivliyinin təmin edilməsi istiqamətində işler devam ettirilecek. Şişirdilmiş qiymətlərle satın almaların qarşısı qətiyyətlə alınacak. Özel sektorun investisiya layihələrinin maliyyəşdirilməsinə cəlbi və dövlət özel tərəfdaşlığın təşviqi davam etdiriləcək. Dövlət investisiya layihələrinin səmərəliyi yüksəldilməlidir. Nazirlər Kabineti özünün fəaliyyət proqramı kimi qəbul etdiyi Cənab Prezidentin bütün tapşırıqlarını vaxtında və keyfiyyətlə icrasını təmin edəcəkdir. Hörmətli millətvəkilləri, Azərbaycan 2021-2030-cu illəri əhatə edən keyfiyyətcə yeni bir strateji mərhələyə daxil olur. Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən iqtisadi strategiya və dərin islahatlar Azərbaycanın iqtisadi qudrətini daha da artıracaq, müasir həyat standartlarına əsaslanan yüksək sosial rifah cəmiyyətinin formalaşacağına zəmin yaradacaq. Hazırda post-pandemiya dövründə ciddi hazırlıq işləri görülməkdədir. Cənab Prezident tərəfindən Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər barədə sərəncam imzalamışdır. Hökumətə 2021-2025-ci illərdə sosial-iqtisadi inkişaf strategiyasının hazırlanması ilə bağlı müvafiq tapşırıqlar verilmişdir. Artıq hökumət tərəfindən bu istiqamətdə komissiyalar və alt işçi qrupların yaradılması həll olunmuşdu. Təbii olaraq, ötən illər ərzində milli iqtisadiyyatın inkişafı və dövlətin maliyyə imkanlarının genişlənməsi fonunda hərbi potensialımız və ölkəmizin müdafiə qabiliyyəti də gücləndirilmişdir. Vaxtıyla alınmış müasir silah, sursat ve hərbi texnika
vətən müharibəsində uğurla sınaqdan çıxmış və özünü doğrultmuşdur. Ali Başkomandan, Cənab Prezident İlham Əliyevin diqqət və qayğısı nəticəsində silahlı qüvvələrimiz döyüş hazırlığı və maddi texniki təcizatı hər zaman olduğu kimi bundan sonra da ən vacib prioritet olaraq qalacaq. Təsadüfi deyil ki, Azərbaycan ordusunun müharibə dövründə nümayiş etdirdiyi döyüş taktikası və tətbiq etdiyi müasir hərbi texnologiyalar hərbi mərkəz və ekspertlər tərəfindən yüksək qiymətləndirilmişdir. Hörmətli millət vəkilləri, təəssüf ki, qədim tarixə, unikal maddi və mədəni irsə, özünə məxsus flora və faunaya, zəngin yeraltı və yerüstü sərvətlərə malik olan Qarabağ 30 ilə yaxın düşmən tərəfindən amansız vəhşicəsinə istismar edilmişdir. Lakin biz işğaldan azad edilmiş yerlərə həyatı qaytaracaq, bütün viran qalmış yerləri bərpa edəcəyik. Dövlət başçısının müvafiq göstərişinə əsasən, İşğaldan azad olunmuş ərazilərin bərpası ilə bağlı ilkin işlərə artıq başlanılmışdır. Bütün ərazilərin və şəhərlərin bərpası prosesi vahid konsepsiya əsasında həyata keçirilməsi nəzərdə tutulur. İşğaldan azad olunmuş ərazilərin bərpası və yenidən qurulması ilə bağlı vəzifələrin icrası üçün 2021-ci ildə dövlət büdcəsindən ilkin olaraq 2,2 milyard manat maliyyə təminatı yaradılmışdır. Təbii ki, bu istiqamətdə atılacaq ən birinci və önəmli addım azad olunmuş ərazilərin minalardan və partlamamış sursatlardan təmizlənməsidir. Anamanın yenidən təşkili bu istiqamətdə işlərin keyfiyyətcə yeni səviyyədə aparılması baxımından böyük əhəmiyyət kəsb edir. Bildiyiniz kimi, mənfur düşmən müharibə zamanı münaqişə zonasından uzaqda yerləşən kənd və şəhərlərimizi də zərbələr endirmişdi. Ötən ilin noyabrın 6-sında Cənab Prezident 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlarına, habelə sahibkarlıq subyektlarına dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalamışdı. Sərəncama uyğun olaraq və onun icrasını təmin etmək məqsədi ilə yaradılmış dövlət komissiyası tərəfindən zərər çəkmiş evlərin tikintisinin və bərpasının qısa müddət ərzində başa çatdırılması üçün tədbirlər görülməkdədir. Bütün iqtisadi və nəqliyyat əlaqələrinin, kommunikasiyaların bərpa edilməsi, regionda davamlı sülfün və inkişafın təmin edilməsi üçün olduqca vacibdir. Bu məqsədlə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin 10 noyabr tarixli bəyanatında təsbit edilmişdir. Azərbaycan öz ayrılmaz hissəsi olan və uzun illər blokada şəraitində yaşayan Naxçıvan Muxtar Respublikası ilə birləşdiriləcək yol gələcəkdə çox tərəfli əməkdaşlıq üçün xüsusi əhəmiyyət kəsb edir. Bu məsələnin koordinasiyalı və operativ həlli məqsədi ilə üç ölkənin baş nazirləri mavinlərinin rəhbərliyi ilə yaradılmış işçi qruplar artıq əməli fəaliyyətə başlamışlar. Eyni zamanda bildiyiniz kimi, Cənab Prezident İlham Əliyev Cənubi Qafqazda yeni formatda əməkdaşlıq platformasının yaradılması təşəbbüsünü irəli sürmüşdür. Əminik ki, bu platforma regional əməkdaşlığın inkişaf etdirilməsinə
tekan verecek ve bütün bölge ülkeleri için faydalı olacak. Hürmetli sedir, hürmetli milletvekilleri, bugün bu yüksek kürsüden çıkış ederek sizi ve sizin simamızla hürmetli milletvekilleri, bütün Azerbaycan halkını öz adımdan ve hükümet adından bir daha emin etmek isterdim ki, Cenab Prezidentin hayata geçirdiği düşünülmüş, gatiyetli ve uzak gören siyasi kursuna uygun olarak karşımızda duran şerefli ve mesuliyetli vazifeleri vaktinde ve uğurla yerine getirmek için hükümetin her bir üzvü öz sey ve gücünü bundan sonra da esirgemeyecek ve yüksek ezmle çalışacak. Her birinize 2021 yılda kanunvericilik sahesinde ardıcıl ve semereli faaliyetinizde uğurlar arzu ederim. Bugün halkımız için müqəddəs olan ilin axır çərşənbəsidir. Ona görə çox hörmətli milletvekilleri, sizlerin simağınızda ailələrimizi, doğmalarımızı və yaxınlarımızı təbrik edirəm. Diqqətinizə görə sağ olun. Çox sağ olun, hörmətli cənab baş nazir, hörmətli Əli müəllim. Hörmətli həmkarlar, indi isə təklif edirəm profil komitələrin sədrlərini dinləyək və mən İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri hörmətli Tahir Mirkişini dəvət edirəm. Tahir müəllim, buyurun. Hörmətli xanım sədir, hörmətli cənab baş nazir, hörmətli həmkarlar və hökumət üzvləri. Mən də ilk öncə sizi milli bayramımız olan axır çərşənbə və qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Sizə bayram əhval-ruhiyyəsi arzu edirəm.